Ailənizin psixoloji sağlamlığının qeydinə qalan Logosla danışır psixoloq proqramı efirdədir. Hər birinizi salamlayırıq, hörmətli tamaşaçılar. Bilirsiniz ki, proqramımızı Logos Psixoloji və Nitq İnkişaf Mərkəzi təqdim edir. Proqramımızın sponsoru isə Aminostil dərman preparatıdır. Biz Aminostili təklif edirik. Amin turşuları ilə zəngin, damcı formalı Aminostil ilə uşaqlarınız sürətlə inkişaf edəcək, rahat qidalanacaqlar. Heç bir zərər olmayan bu məhlul immun sistemini gücləndirir və körpələrinizi müxtəlif xəstəliklərdən qoruyur. Uşaqlarda əqli və fiziki inkişafın, boyun uzanmasına və nitqin yaxşılaşmasına təsir göstərir. Aminostil yalnız uşaqlar yox, böyüklər də qəbul edə bilər. Aminostil sağlam inkişafın sağlam təməli. Məhlulu apteklərdən reseptsiz əldə edə bilərsiniz. Hörmətli tamaşaçılar, əziz valideynlər, yəqin ki, bir çoxlarınız müşahidə edirsiniz ki, yəni öz uşaqlarınızda da belə bir durum, belə hal yaşanır ki, məktəbə gedərkən uşaqlar belə deyə də kapriz edirlər, məktəbə getmək istəmirlər. Getdikdə isə ev tapşırıqlarını, məsəl üçün evə gəldikdə etməkdə çətinlik çəkirlər, həvəs göstərmirlər və bax bu halların niyə baş verdiyinin səbəblərini bilmək istəyirsinizsə, ümumiyyətlə və bu şeyləri yaşamayasınız, bu durumları, bu halları yaşamayasınız deyə nə etməlisiniz? Bu verilişimizdə bu haqda danışacaq, amma bugün niyə bu haqda danışırıq? Sizin istəklərinizə görə. Çünki bununla bağlı valideynlər müraciət edirlər, bizə Logosa müraciət edirlər və sıxıntılar yaşadıqlarını deyirlər. Bugün də siz də diqqətli olun, ekranlardan bizi izləyən valideynlər. 012-404-3110 canlı bağlantı nömrəmizdir. 050-325-48-46-48 daha doğrusu ekranlarda da görüş salı hazırda. WhatsApp nömrəmizdir. Siz də yazın, görək sizin uşaqlarınız dərsə gedərkən, dərsdə və ya sonra dərsdən evə gələrkən ev tapşırıqlarını yerinə yetirməkdə sıxıntı çəkirlərmi, həvəssizlik varmı? Sizcə bu nədən irəli gəlir? Uşaqların, ümumiyyətlə uşaqlarınızla söhbət edirmisiniz? Bu haqda bizə yazın, çünki bugün mütəxəssisimiz bütün suallarınızı cavablandıracaq. Qonağımızı təqdim edirəm. Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin Azadlıq filialının uşaq psixoloqu Nuranə Ağazadə studiyamızdadır. Nuranə xanımı salamlayıram və qeyd edirəm. Bir daha biz məktəblilərin ev tapşırıqlarını həvəslə etməsinin 10 qızıl qaydası haqqında danışacaq. Çox gözəl mövzu ilə gəldiniz, Nuranə xanım. Xoş gördük. Ümumiyyətlə, xoş gördük sizi. İzləyicilərimizdə salamlayıram. Bugün biz çox önəmli, aktual bir məsələyə toxunmuşuq. Ona görə də valideynlərimizi daha diqqətli olmağa səsləyirəm. Bəli. Ümumiyyətlə, məktəblilərin, bu istər 2-2 yaş məktəbli olsun və ya digər yaş siniflərində, qruplarında olsun, psixoloji hazırlığı düşünürəm ki, çox önəmlidir və çox müzakirə olunan məsələlərdəndir. Gəl, elə ilk başda bundan başlayaq. Vəfə xanım, ümumiyyətlə, məktəblilərin psixoloji hazırlığı bizim dövrümüzün ən aktual məsələlərindən biridir. Və biz uşaqları məktəbə psixoloji hazır göndərmək üçün nələr eləməliyik? Və onları təlim prosesinə aktivləşdirmək üçün, daha həvəslə yanaşmalar üçün nələr eləməliyik? Bugün biz bunları müzakirə eləyəcəyik və bizə bu müraciətlə gələn valideynlərimizin sayı həddindən artıq çoxdur. Əsas şikayətlərimiz dərs adaptasiya ola bilmir, təlim prosesində çətinliklər çəkir, ev tapşırıqlarını həvəslə yerinə yetirə bilmir və yaxud da ki, ümumiyyətlə maraq göstərmirlər və bunun üçün biz valideynlər olaraq ilk növbədə bunu təsəvvür eləməliyik ki, biz uşağı oyun fəaliyyətindən, oyun oynayan bir uşağı təlim prosesinə yönləndirir və təbii ki, bu prosesdə uşağın təlimdə adaptasiya probleminin olması, təlim tapşırıqlarını həvəslə yerinə yetirə bilməməsi normaldır. Əsas məsələmiz biz uşaqları necə həvəsləndirməliyik, onları təlim prosesində necə canlandırmalıyıq. Bəzən valideynlər düşünürlər ki, uşağımı məndən yaxşı qoruyan olmaz, uşağımı məndən yaxşı qayğısına qalan olmaz və bu baxımdan onları məktəbə qədər təhsil müəssisələrindən, bağçadan kənarlaşdırırlar. Əslində isə bu çox yanlış bir nüansdır. Çünki məktəbə qədər təhsil müəssisələri uşaqların kollektivə, qrup uyğunlaşmasına, qrup ünsiyyətinə, qrup işlərinə çox böyük köməklik göstərir. Həmçinin nitq inkişafına, nitq ünsiyyətinin formalaşmasına da çox köməklik göstərir və bu çox gözəl bir addımdır ki, məktəb təliminə getməzdən əvvəl uşaqlarımız ilk növbədə məktəbə qədər təhsil və məktəbə hazırlıqdan keçməlidirlər və mən valideynlərimizə belə bir məsləhət görərdim ki, daha doğrusu xahiş edərdim ki, uşaqlar məktəb təliminə getməzdən əvvəl bizim mərkəzlərimizə müraciət eləsinlər, biz onları məktəbə hazırlıq testlərindən keçirək və bilək ki, bizim uşağımız həm psixoloji, həm akademik zehni baxımından məktəbə hazırdırmı, yoxsa
yoxsa yox. Əgər orada hər hansı bir nüanslar, maneələr varsa, əvvəlcə onları korreksiya eləyək, sonra rahat şəkildə uşağımızı məktəb təliminə yönləndirək. Belə bir məsələmiz var ki, bəzən valideynlər uşaqları birinci sinifdə, ikinci sinifdə gedir, dərsə adaptasiya ola bilmir və yaxud da üçüncü sinifi gözləyirlər, yenə də fikirləşirlər ki, biraz da yaş artsın, bəlkə həvəs göstərər, yaş artsın, bəlkə öhdəsindən gələ bilər, gec müraciət edirlər. Amma bu məsələlərin başlanğıcını məktəb təliminə qədəm qoymazdan əvvəl yoxlasaq və yaranan problemləri aradan qaldırsaq, həm valideynlər üçün, həm də uşaqların özlərinin mənəvi rahatlığı üçün çox əlverişli bir üsul olar. Bəli, çox doğru qeyd edirsiniz Nuranə xanım. Ümumiyyətlə bilirik ki, hər şey təməldən başlayır. Təməl Əlbəttə. Düzgün qurularsa, getdikcə o sütun deyir ki, möhkəm olduqda, onun üzərində də nə qursan, həqiqətən də uğurlu alınacaq. Ona görə əziz valideynlər, uşaqlarınızı Nuranə xanım qeyd etdiyi kimi bu məktəbə qədər dönəmini düzgün qurmalısınız. Mən yeri gəlmişkən qeyd etmək istəyirəm ki, siz bir tək bəlkə düşünürsünüz ki, logosda belə deyə problemli uşaqlarla məşğul olurlar və ya hər hansısa bir nitq qüsuru, psixoloji problemi olan uşaqlar və ya böyüklərlə məşğələlər aparılır. Xeyr, məktəbə qədər kurslar da var ki, çox uğurlu uşaqlar məktəbə hazırlanır. Müəyyən dərəcədə indi bilirik ki, məktəbə testlər var. Məsəl üçün, Nuranə xanım, biraz toxunaq buna. Məktəbə qədər hazırlıqda müəyyən bir biliklərə yiyələnirlər uşaqlar və məktəbdə artıq testdən keçib elə qəbul olunurlar. Mən belə bilirəm. Təbii ki. Bu çox önəmlidir. Təbii ki. Və bizim mərkəzdə də mən dediyim kimi, sırf onların psixoloji adaptasiya baxımından da məktəbə hazır olub olmadığını yoxlayırıq. Çünki o məktəbə gedir, ilkin növbədə sadəcə olaraq şifahi şəkildə suallar alınır, valideynin yanında suallar soruşulur və yönləndirir. Sonradan o uşağın qrup şəklində uşaqlara adaptasiya ola bilirmi? Qrup şəklində ünsiyyətə girirmi? Uyğunlaşa bilirmi? Müəllim-şagird münasibətlərində uyğunlaşa bilirmi? Bu da çox vacib nüanslardan biridir. Ona görə valideynlərə bildirdim ki, psixoloji testlərdən keçirməyimiz daha yaxşı olur. Bəli, burada da bir nüansı mən diqqət yetirdim ki, burada bir tək hər hansısa bilik bacarıqlara yiyələmək deyil, sosiallaşma, Bəli. Uşaqlarla ünsiyyətə girmə bacarığı, müəllimlə münasibət. Bəli. Çünki bəzi uşaqlar elə məktəbə ona görə getmək istəmirlər Bəli. Ki, xoş gəlmir, heç kəsə ünsiyyətə girmək istəmirlər. Hər hansı bir uşaqla bir münaqişəsi düşsə də, həmin uşağa görə o uşaqdan xoşum gəlmir, getmək istəmir. Burada məktəbi dəyişmək, sinifi dəyişmək kimi problemlər yaranır. Yəni, bu çox vacib nüanslardan biridir bunlara. Və valideynlərimizə bu bəsit gəlməsin, düşünməsinlər ki, birinci, ikinci, üçüncü sinifdir, uşaq getdikcə adaptasiya olunacaq və ya, amma o illərdə də uşaq təhsillə bağlı, yiyələnəcəyi bacarıqlarla, biliklərlə bağlı bir şeyləri yəni buraxır, əksiklik olur. Əksiklik olur. Nuranə xanım, gəlin burada valideynlərin bir daha rolunu qeyd edək. O dediniz, təlimlər var, o təlimlərə yönəlirsiniz. Nələr eləməliyik? Bəli, necə olmalıdır? Baxın, birinci növbədə Vəfa xanım, bitmə əgər uşağımız, övladımızı məktəbə qoyuruqsa və ev tapşırıqlarını yerinə yetirən zaman bizim artıq övladımızla qışqırmalar, bağırmalar, hər hansı bir səsli küylü şərait yaranırsa, birinci növbədə biz valideynlər olaraq dönüb özümüzə baxmalıyıq. Biz uşaqdan təlimdən müsbət nəticələr gözləyiriksə, ona müsbət nəticələr almaq üçün başlanğıc qoyduqmu? Burada əsas məsələ nədir? Bəzən bu qeyd elədiyim nüanslar valideynlər üçün sadə gələ bilər. Əslində bu tam sınaqdan keçirilmiş fikirlərdir ki, birinci növbədə uşağa məsuliyyət hissi aşılanmalıdır. Valideynlər bilsinlər ki, bir uşağın məsuliyyət hissi yoxdursa, onun təlimindən müsbət nəticələr gözləməyimiz heçdir. Mütləq məsuliyyət hissi ilə uşağı yükləməliyik. Bu necə olmalıdır? Valideyn bunu sevgi ilə, anlayışlı şəkildə hansı məsuliyyətlər hissləri verilməlidir? Birinci, uşağın otağını qətiyyən özümüz yığışdırmırıq. Övladımızın otağının məsuliyyəti ona aiddir. İkinci növbədə uşağın paltarlarını, şəxsi gigiyena qaydalarını qətiyyən özümüz eləmirik. Biz bilirik ki, artıq 6 yaşında uşaqlar məktəb təliminə gedirsə, şəxsi gigiyena qaydalarını öyrənməlidirlər. Hətta uşaqlarda daxili planlama, məsələn, məktəbdən gələndən sonra hansı işi eləyəcəm, hansı dərs eləyəcəm və yaxud da oyun zamanı necə quracam, bu işlər baş verir. Ona görə də biz o uşaqlara məsuliyyəti verməliyik. Bəzən Vəfa xanım, valideynlər bizə nəyi bəhanə gətirirlər? Uşağım çox ləng idi və yaxud da müəlliməm, başa düşürsüz də işə gecikirdim, ona görə məcbur özüm geyindirirdim, məcbur özüm yedizdirirdim. Bax, bu nüansların nəticəsində araşdıranda ortaya çıxır
çalışır ki, uşaqların məsuliyyətini öz üzərlərinə götürməmələri təlimdə də məsuliyyətsizliyi yaradır. Ona görə də mütləq şəkildə uşaqların məsuliyyətləri verilməlidir. Və bunu təbii ki, ailə şəklində. Böyükləri uşaqlar necə öyrənir təlim-tərbiyə üsullarını? Valideynlərdən təlqin eləyərək, valideynlər qrup halında uşaqları buna cəlb eləməlidirlər. Üçüncü məsələmiz istəklərini gecikdirməyi bacarmaq. Məsələn, uşağımız televizora baxır, çox maraqlı bir cizgi filmi gedir. Amma biz o yemək vaxtı olduğuna görə uşağı o cizgi filmindən çəkib yemək yedizdirməyə vadar eləməliyik. Əgər onu çəkib vadar eləmiriksə, biz uşaqların istəklərini gecikdirmiş olmuruq. Gətirib onun yeməyini televizorun qarşısında yeyə baxırıqsa, o zaman bu nüansları niyə qeyd edirik? Oyun fəaliyyətindən, oyun oynayan uşağı birdən-birə təlim prosesinə atırıq və o istəklərini gecikdirməyi öyrənsin deyə. Bu xırdalıqların hər biri onu təlim məsuliyyətinə, təlimi həvəslə yerinə yetirməyin başlanğıcıdır. Dördüncü nüansımız ailədə mütləq qrup halında iş olmalıdır. Bəzən bizim ailələrimizdə atalarımızın iş yükünün, iş saatının çox olmasından övladlarına vaxt ayıra bilmirlər. Ən azından işdən gələndən sonra 5 dəqiqə, 10 dəqiqə bugün neçə aldın deyə yox. Günün necə keçdi, nələr öyrəndin, mənlə bölüşə bilərsənmi və yaxud da ki, axşam süfrəni açarkən bir yerdə gətirib yeməyi hazırlamaq bütün bunlar həm övladlarımızın tərbiyəsində emosional bağımlılığı tarazlayır. Ata-övlad münasibətləri, kişi modelini, xüsusilə oğlan uşaqları evdə kişi modelini, kişi rolunu görürlər. Həmçinin məsuliyyət hissləri, həmçinin qrupda, kollektivdə işləmə formalaşır. Yəni, bu nüanslar təlimin başlanğıcı da çox önəmlidir. Düşünürəm ki, Nuranə xanım çox aydın şəkildə və belə də də alt-alta nələr necə olmalıdırsa hamısını qeyd etdi və bizim tamaşaçımız var, onu qəbul edək. Alo. Alo. Səbinə xanım, eşidirik sizi. Həkimə salam var idi, salam. Salam. Deməli, mənim qızım 15 yaşı var. Deməli, bu nə evə gəlir, məktəbə gəlir, dərsə getmək istəmir. Məktəbə getməyə cəhəti yoxdur getməyə. Gedəndə də gəlir, belə həvəssiz, heç nə demək istəmir. Bir dənə paltar necə indi giyinib, elə də gedir o paltarla. Deyirəm, bunu deyişdən, qızım, sabahçı gündə deyiş, paltarı başqası giyin. Səbinə xanım, çox üzr istəyirəm, vaxtımız çox azdır. Səbəbini öyrənmişsinizmi, uşağınız niyə belədir? Həm, aydındır. Təşəkkür edirik. Çox sual cavab eləyə bilmirik. Səbinə xanımın sualının cavabı da anonslarımızdan sonra cavablandıracaq və Səbinə xanımın qızının timsalında digər yeni yetmə uşaqlarının da belə halları varsa, valideynlər diqqətli olsunlar. Nuranə xanım, indi cavablandıracaq, amma vaxtımız daralır. Mən sponsorlar haqqında da məlumatı verim. Unity Company şirkətinin Aminosteel dərman preparatı sponsorumuzdur. Aminosteel əvəz olunan və əvəz olunmayan zülal kompleksindən ibarət preparatdır. Nevroloji statuslu uşaqlara əsəbilik, yuxusuzluq hallarında İştah zəifləməsi, boydan geri qalan, immunitet, yaddaş zəifliyi, çəki defisiti olan uşaqlara, nitkin gecikməsi və kəkələmə, xroniki xəstəliklər keçirmiş uşaqlara, əməliyyat sonrası sağalma müddətində və bir çox xəstəliklərin müalicəsində uşaqlarla yanaşı böyüklərə də tövsiyə olunur. Qeyd edim ki, bütün apteklərdən reseptsiz əldə edə bilərsiniz. Bəli, hörmətli tamaşaçılar, mən vaxtımız çox az olduğu üçün bir daha xatırladıram ki, Xaçmaz filialımızın yeni ünvanı açılıb. Bu münasibətlə fevral ayının 15-nə dək bir çox mütəxəssislərin qəbulu ödənişsiz olacaq. Siz də bu aksiyadan yararlanın. Qeyd edim ki, ünvan Xaçmaz rayonu Nərimanov küçəsi 77A Heydər Əliyev mərkəzi ilə üzbəüz yerləşir. Əlaqə nömrəsi 050-764-46-48-dir. Və bir anonsu da tez nəzərinizə çatdırıram, çünki süjetimizdə var, Xırdalan filialından demişdim, süjet hazırlamışıq, onu da yayımlayacaq ki, siz özünüz şahid olasınız ki, burada bizim mütəxəssislər verdikləri informasiya və mənim dönə-dönə təkrarladığım Logos haqqında məlumatlar həqiqətən də həqiqətə uyğundur. Və Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin təşəbbüsü və təşkilatçılığı ilə Azərbaycanda ilk dəfə logopedik və defektoloji sahə üzrə beynəlxalq konfrans keçiriləcək. Konfransın məqsədi Azərbaycanda logopediya və defektologiya sahə
sahəsi üzrə çalışan mütəxəssislərin peşəkarlıq səviyyəsinin artırılması, bu sahəyə marağı olan şəxslərin nəzəri və praktiki biliklərinin genişləndirilməsi və nitq qüsurları olan insanların müalicəsinə diqqəti artırmaqdan ibarətdir. Konfrans zamanı verilən praktiki və nəzəri biliklər yerli mütəxəssislərin beynəlxalq standartlar çərçivəsində inkişaf etməsinə töhfə verəcək. Defektoloq loqoped Çiğdəm Ergün, yüksək ixtisaslı loqoped Jukova Alesya, professor, loqopedik problemlər üzrə müxtəlif kitabların müəllifi Yelena Arxipovna, Logos Psixoloji və Net İnkişaf Mərkəzinin uşaq bölməsinin baş uşaq psixoloqu, klinik psixoloq Anara Quliyeva, Logos Psixoloji və Net İnkişaf Mərkəzinin defektoloq loqopedi Ülviya Qurbanova bir çox maraqlı mövzularda çıxış edəcəklər. Ona görə siz də qaçırmayın. Əlaqə nömrəsi 055-976-48-46-dır. Necə edək, sürjeti baxaq, Nuranə xanım, çünki vaxtımız daralır, sualın cavabı mütləq gələcək. Xırdalandan hazırladığımız reportajı sizə də təqdim edirik. Bəli, hörmətli tamaşaçılar, bugün biz Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin Xırdalan filialındayıq və hal-hazırda Logos Xırdalan filialının baş uşaq psixoloqu Sevda Məmmətli yanımdadır. Sevda xanım, bir daha sizi xoş gördük. Xoş gördük. Və xoş gəlmişsiniz bizim filiala. Çox şad oldum sizi bizim filialda görmək. Bayaqdan siz məşğələdə idiniz, amma biz sizin Logosun bu belə deyə də filialı gəzdik. Məşğələlərdə iştirak etdik, idman müəlliminin məşğələsində və digər mütəxəssislərin, amma mən istəyirəm ki, bir daha sizin dilinizdən də eşidək. Tamaşaçılarımız da yəni bilsinlər ki, Logosun Xırdalan filialında uşaqlar üçün eləcə də təbii ki, böyüklər üçün hansı xidmətlər nəzərdə tutulur? Özünüz gördünüz, şahid oldunuz. Bizdə psixoloqlarımız, bizdə pedaqoqlarımız, müalicəvi idmanımız, masaj, müalicəvi masajımız, sensor otağımız və həm uşaqlar, həm böyüklər üçün fəaliyyət görürük. Psixoloqlarımız, psixopedaqoqlarımız artıq yəqin ki, də çəkilişlər elədiniz, məşğələləri çəkilişlər elədiniz. Az yaşlı uşaqların psixoloqları ayrıdır, böyüklər üçün olan psixoloqlar ayrıdır. Az yaşlı uşaqlar olan psixoloqların məşğələlərində onların inkişafı üzrəndə işləyirik ki, şükür Allaha bugünə kimi dəyərlərimiz çox gözəl çıxıbdır, effektlərimiz çox gözəldir. Müalicəvi idmanımızda, hətta bizim masajda, müalicəvi masajda, refleksoloji masajımız da mövcuddur ki, uşaqlarımız üçün çox-çox vacibdir. Sinir uclarının inkişafı üçün, uşağımızda bəzi problemləri aradan götürmək üçün. Məsəl üçün, Sevda xanım, mənə maraqlıdır loqopedlər, çünki indi bilirsiniz də, verilişə gələndə də görürsünüz ki, xüsusən uşaqların nitqi ilə bağlı çox qüsurlar var. Onunla bağlı nə deyə bilərsiniz? Yəni, loqopedlərin xüsusi hansı məşğələləri var ki, uşaqlara həqiqətən faydalı olur? Elə siz gələndə mən dəyərləndirmə eləyirdim. Sırf nitqində problem olan bir uşaq idi, artıq 11 yaşında kekələmə problemi ilə gəlmişdi və valideynin kekələmə problemi ilə gəldiyi tək deyil idi, psixoloji problemlərin oldu və sonradan yaranma kekələmə olduğu üçün hər hansı bir ağır qorxu və stresdən yaranmışdı. Məsəl üçün, biz mütləq şəkildə bu şəkildə tək loqoped yox, psixoloqla paralel olaraq dərslərimizi keçirik və effekt də çox gözəl olur. Bizim loqopedlərimiz bu uşaqları işləyəndə bəlli bir proqram üzərində, bəlli bir kurs deyək, yəni ki, bəlli bir hədlər üzərində işləyirlər ki, belə də olmalıdır. Çünki valideyn dediyinə görə, məsəl üçün, bugünə kimi effekt olmayıbdır. Mən dedim ki, bəs məsəl üçün, hər şey proqram üzrə görülərsə, hər şeyin fundamental olaraq deyək də, yəni ki, kökündən işini həll eləsək, biz hər şey yaxşı olar. Bəli, hörmətli tamaşaçılar, təbii ki, Logosun fəaliyyət xidmətləri belə deyək, geniş olduğu üçün çox indi hal-hazırda buna vaxt ayıra bilmirik. Amma görüntülərdən də özünüz indi şahid oldunuz ki, həqiqətən Sevda xanımın dediyi o məşğələlər öz təsdiqini tapır. Amma uşaqlarınızda bu kimi problemlər varsa, xüsusən də əgər Xırdalanda yaşayırsınızsa, uzağa getməyə ehtiyac yoxdur. Sizin üçün peşəkar mütəxəssislər, istər psixopedaqoqlar olsun, psixoloqlar olsun, həmçinin loqoped, müalicəvi idman müəllimi bir tək uşaqlarınız üçün deyil, özünüz üçün də burada nəzərdə tutulub, buyurub Xırdalan filialına gələ bilərsiniz.
Bəli, gördüyünüz sujet, görüntülər və orada görürdünüz, həm psixologumuz danışırdı. Sevda Məmmədli, təşəkkür edirəm. Çox gözəl şərait yaradılıb orada, çox gözəl xidmətlər var. Xırdalan sakinləri, uşaqlarınızda, bax, bugün danışdığımız problemlər olsun və ya loqopedik problemlər, yəni nitqlə bağlı gördünüz. Orada Nurlan bəy masaj edir, nələr bir şeylə. Bu hamısı peşəkar yanaşmadır, yəni uşaqların qüsurlarının aradan qaldırılması üçün müraciət edin. Nuranə xanım, çox üzr istəyirəm, sizi də gözlətdim, tamaşaçını da gözlətdim. 14 yaşında bir xanımdır, qızdır, məktəbdə 15 daha doğrusu problemlər yaşayır, məktəbə həvəssiz gedir, həvəssiz gəlir, dərs etmək istəmir, ağlayır yersiz yerə. Sizcə bu nədən baş verir, nə ola bilər burada? Vəfa xanım, bu yeniyetməlik dövrünün böhranı ola bilər. Sadəcə burada səbəb araşdırılmalıdır. Evdə hər hansı bir dəyişən nüans olubmu və yaxud da ki, məktəb şəraitində dəyişən bir nüans olubmu? Bir də həmin qızımızın psixoemosional durumuna baxmaq lazımdır. Emosionallığında bir narahatçılıq varmı? Yaxşı olar ki, bizim mərkəzlərimizdən birinə həmin xanımla bərabər müraciət eləsinlər və biz onu canlı şəkildə ilkin diaqnostikadan keçirək, testlər və yaxud da ki, söhbət zamanı onun səbəblərini araşdıraq, ondan sonra psixoloji konsultasiyalara yönləndirək. Aha. Mən tamaşaçılarımızdan çox üzr istəyirəm. WhatsApp-ımıza çox yazırsınız, zənglər də çox gəlir, qeyd edirlər. Amma vaxtımız azdır. Ona görə Nuranə xanım, dərslərin həvəslə yerinə yetirilməsinin 10 qızıl qaydası tez-tez deyə çatdıraq. Yaxşı. Birinci qızıl qaydamız məsuliyyət vermək. Bunu qeyd elədik. Məsuliyyəti uşaqlara məsuliyyəti yükləmək. İkinci qızıl qaydamız uşaqlara motivasiya vermək. Burada motivasiya dedikdə mütləq maddi asıllıq nəzərdə tutulmur. Yəni, mütləq onu maddi mükafatlandırma olmalıdır. Sadəcə olaraq, ailənin qrup şəklində uşağı canlandırması, uşaq bir məsələnin öhdəsindən gələ bilmirsə, məcburi şəkildə özün eləməlisən, mənə keçməyiblər, sənə başa salıblar. Bu kimi ifadələrdən qətiyyən istifadə etmək lazım deyil. Uşağa ata ilə, ana ilə bir yerdə, bacı ilə, qardaşla bir yerdə və yaxud da ki, sən bunu mənə müəllim kimi izah eləyə bilərsən, müəllim bunu sənə necə başa salmışdı? Bu kimi motivasiyalar vermək və dediyim kimi, maddi asıllıqlar olanda uşaqlar xarici motivasiyaya yönlənir. Hədiyəyə görə həvəs artırmaq, hədiyəyə görə oxumaq bu nüanslardan uzaq durulmalıdır. Üçüncü, qızıl qaydamız mükafatlandırmadan istifadə eləmək. Bu xüsusilə ibtidai siniflər və məktəbə hazırlıq dönəminə aiddir ki, belə bir cədvəl tərtib eləyə bilərlər və hətta sonları mükafatlandırmadan yaxşı qiymətlərə görə mükafatlandırmadan istifadə edə bilərlər. Mükafatlandırma nə ola bilər? Ata ilə, ana ilə sevdiyi bir yerə gəzintiyə getmək və yaxud da ki, sevdiyi bir yeməyi bişirmək və yaxud da ata ilə, ana ilə sevdiyi bir oyunu keçirmək. Beşinci qızıl qaydamız yay tətilində təlimləri mütləq dayandırmamaq. Bəzən valideynlər istər yay tətili olsun, istər istirahət günləri olsun, bayram günləri olsun, qətiyyən təlimdən uşaqları uzaq tuturlar və bu uşaqlar yeni dərs ilinə gəldikdə və yaxud da ki, dərs həftəsi açıldıqda onlarda həvəs yaranmır. Buna görə də mütləq gün ərzində 5 dəqiqə, 10 dəqiqə, 15 dəqiqə olsa belə uşaqların təlim məşqləri, yaddaş məşqləri, hətta bu oyun xarakterli də ola bilər. Məsələn, bir misal çəkin valideynlərə hər hansı bir əşyanın əlamətlərini deyə bilərlər. Uşaq düşünərək o əşyanı tapıb söyləyə bilər ki, uşaq o yaddaş məşqlərindən, öyrənmə prosesindən geri qalmasın və bu məsələdə uşaqları həvəssizləşdirir yeni dərs ilinə, yeni həftəyə başlanğıcında. Sonrakı əsas məsələmiz dərs şəraitinin normal olması. Uşaqların dərs şəraiti yaxşı olar ki, öz otaqlarında olsun, uşaqların diqqətini yayındıracaq vasitələrdir, kompüterdir, telefondur, konstruktorlardır, bunlardan uzaq tutulsun və ana da yaxşı olar ki, uşağın yanında olsun və vaxt məhdudiyyəti qoyulanda nəzarət edəcək kimi yox, uşaq özü öz vaxtını bilməlidir və əsas məsələmiz fasilələrin verilməsidir. Bu, məktəbə hazırlıq dönəmində hər 10 dəqiqədən biri olmalıdır. Məktəb artıq 1-ci sinifdən 4-cü sinifdə 20 dəqiqədən bir mütləq fasilələr olmalıdır. Fasilələr dedikdə biz televizor, telefon, kompüterdən istifadə yox. Neurogimnastik məşqlər ola bilər, əlin hərəkət elətdirilməsi, hoppanmaq, tullanmaq, qaçmaq gimnastik məşqlər eləyə bilərik. Bəli, qızıl qaydalar bunlardır. Bunlara riayət etsəniz, mən düşünürəm ki, həqiqətən də nəticələr əldə edə bilərsiniz. Amma uşaqlarınız ipə sapa yatmırsa, yəni artıq mümkün deyilsə, düşünürəm ki, artıq psixoloqun müraciət etməyə ehtiyac var. Qeyd edeyim ki, ümumiyyətlə bu saydığımız nüanslar sağlam uşaqların təlim məsələlərinin adaptasiyasından gedir. Amma psixomotor inkişaf ləngiməsi varsa, diqqət əksikliyi sindromu pozuntusu varsa, bu zaman ilk növbədə həmin nüanslar aradan qaldırılmalı. Ondan sonra
təlimə həvəs yaradılmalıdır. Bəzən bizə müraciət edirlər, öyrənmə pozuntusu olur və yaxud da ki, diqqət əksikliyi pozuntusu olur. Valideynlər bunu bilmirlər ki, mənim uşağımda təlimə həvəssizlik nədən qaynaqlanır. Ona görə də ilk növbədə psixoloji diaqnostikadan keçməli və səbəb araşdırılmalı, niyə görə həvəs yoxdur, bəlkə uşaqda hansısa bir pozuntu var, o araşdırılmalı, ondan sonra isə təlimi həvəsləndirici işlər yerinə yetirilməlidir. Çox gözəl dediniz, uşağınız dərsə həvəssizdirsə, dərsə məktəbə getmək istəmir, dərslərini etmək istəmir, ümumiyyətlə, belə deyə də, ağlayır, Bayı xanım qeyd etdiyi kimi, bunun mütləq səbəbi var. Onun da səbəbini testlər, diaqnostika vasitəsilə siz logosda aradan qaldıra bilərsiniz. Mən təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün, Nuranə xanım, həqiqətən çox dəyərli məsləhətlər verdiniz. Amma, belə deyə də, təbii ki, vaxtımız az olduğu üçün kifayət etmir, siz Nuranə xanıma müraciət edə bilərsiniz. Logos Psixoloji və Nitin İnkişaf Mərkəzinin Azadlıq filialının uşaq psixologu Nuranə Ağazadə idi studiyamızda. Sabah isə Lənkəran filialının defektolog loqopedi Samir Kərimov studiyamızda olacaq və uşaqlarda nit qüsurlarından danışacaq. Geymimə görə Məri Fərşinə təşəkkür edirəm. Sabah yenidən görüşərik. Hələlik.